Kiçik bir büdcə ilə artıq siz də elita bir məhəllədə yaşaya bilərsiniz. Əziz və dəyərli izləyicilərimiz, cəmi 95 min manata bu şəraiti artıq əldə edə bilərsiniz. Yeni Bakı yaşayış kompleksinin arxa hissəsində kupçalı modern üslubda baxın belə bir gözəl həyət evimizi sizlərə təqdim edirəm. Nəzərə çatdırmaq istəyirəm ki, evimizin yerləşmə yeri bugünkü gün ümumiyyətlə nəinki Masazıra gələn müştərilərin, yəni bugünkü gün Bakı daxilində olan həyət evi axtaran müştərilərin axtardığı, xəyal etdiyi bir ərazilərdən biridir. Çünki bura giriş-çıxışı rahat olan, Bakı-Sumqayıt şosesi ilə gediş-gəlişi rahat olan, Masazırın daxili yolları ilə və yaxud da Yeni Bakı yaşayış kompleksinin içərisində də gediş-gəlişi normal olan əla bir ərazidir. Evimizin həyətyan hissəsinə rahatlıqla avtomobil daxil ola bilir. İstəyə görə, yəni gələcəkdə siz burada, bax bu hissədə besetka, manqalni falan da yəni inşa edə bilərsiniz. Çox gözəl, əla bir seçim, əla bir qiymət, cəmi 95 min manata. Evimizdə son təmirat tamamlanma işləri yekunlaşıb, elektrik lampalarının bağlanmağa qalıb. Keçirik evimizin içəri hissəsinə. Kermaqranit gördüyünüz hissələr hamısı istipolla təchiz olunub. Deməli, pləkanlar ikinci mərtəbəyə qalxan gözəl pləkanlardır və qalxaq istəyirsiniz birinci növbədə sizə ikinci mərtəbəni göstərək. Gəlin. Deməli, evimizin mərtəbə araları monolit beton. Bu proyektlər Finski proyekt adlanır. Yəni bilənlər bilir. 95 min manata, yəni 2-dən 3-ə düzəlmə mənzil qiymətinə sizlərə rahat, yəni rahatlığınızı tam şəkildə təmin edə biləcəyiniz gözəl bir həyət evini təqdim edirəm. Əziz və dəyərli izləyicilərimiz, ikinci mərtəbədə olan belə bir gözəl yataq otağıdır. Yəni məhəlləyə hər eyvandan çıxanda özünüzü Türkiyədə, Antalyada hiss edəcəksiniz. Çünki o qədər gözəl, o qədər səliqəli və o qədər havası təmiz olan bir ərazidir ki, hamınıza buradan ev almağı, nəinki bu evləri, bu ərazidə ev almağı məsləhət görərəm. Çünki səliqəli, səhmanlı elita məhəllələrdən biridir. Burada yerləşir evimizin yataq otağı. Belə bir səliqəli şəkildə yataq otağıdır. Deməli, dəyərli izləyicilərimiz, ikinci mərtəbədə geniş bir hol. Bax burada hamam sanuzelidir, geniş ölçüdə və keçib indi birinci mərtəbədə olan hissəsini də göstərəcəm sizlərə. 95 min manata kupçalı və xüsusilə də yəni bugünkü gün alıcıların axtardığı bir ərazi Yeni Bakı yaşayış kompleksi, yəni hamının, yəni zəng vuran 99% müştərinin dediyi sözdür ki, Yeni Bakının arxasında eviniz var. Olanda deyirik hə, olmayanda deyirik yox. Bu günlər sizlər üçün idealın idealı bir evi təqdim edirik. Bax belə bir zal studiyası var. Bax bu hissədə mətbəx üçün ayrılan hissədir. Bu hissədə oturma hissəsidir. Modern, gözəl, əla bir evdir. Yəni kənd üsulunda geniş ev axtaranlar sözsüz ki, bu evi bəyənməyəcəklər. Bu ev yeni nəslin, yeni bugünkü gün dövrün tələblərinə uyğun şəkildə inşa olunmuş Avropa stilində gözəl bir evdir. Fərqlilik axtaranlar üçün xüsusilə də yəni ev alanda məsələn deyəcəklər ki, filan kəsin evi fərqli evdir. Bax həmən filan kəsin evi budur. Dəyərli izləyicilərimiz, zəng eləyin inşallah. 95 min manat elə də böyük bir büdcə deyil, yəni ev üçün. Bax gördüyünüz kimi hamam sanuzeli də birinci mərtəbədə. Zəng eləyin, gəlin bu evə elə siz sahib olun. Sağ olun, salamat qalın.